Salam, əziz və hörmətli fermerlər. Biz hal-hazırda Tərəvəçi Elmi Təhqiqat Müslümün burada iştirlik bölməsindəyik. İstanlar Kompleksinin iştirlik bölməsindəyik. Siz bu iştirlik xanada bir neçə tərəvəz bitkisini bəllidir. Burada becərildiyi yolları görə bilərsiniz. Və iştirlik necə hazırlanır? Mən sizə qısaca məlumat verəcəm. İştirlər ilk öncə toxumlar təmiz belə deyək də, şəkildə dezinfeksiya olunmalıdır. Toxumlar əvvəlcə əsas olaraq sağlam bitkidən götürülür, yəni sağlam toxumdan istifadə etmək lazımdır. Və bir tövsiyə vermək istəyirdim ki, fermerlər, istehsalçılar yerli sortlardan istifadə etsin. Məsələn, bizim Tərəvəçi Elmi Təhqiqat İnstitutunun yerli sortları vardır kifayət qədər. Məsələn, biz onlardan bostan bitkilərini biz deyə bilərik burada nihal, mərcan və siz bunu əyanı olaraq görə biləsiniz burada. Burada yollardır. Məsələn, burada yemiş nihal sortunun bir iştiridir. Göstərim burası da. Görə biləsiniz, açıq. Aha, görürsünüz. Bu yemişin nihal sortunun iştiridir. Artıq bu filikə yarpağı vardır. Kökləri yayılıb artıq bir neçə müddətdən sonra əkinə hazır olacaq. Həqiqə yarpaqda görə bilirsiniz. Deməli, toxum dezinfeksiya olunur, ondan sonra səpilir müxtəlif dərinliyə. Dərinlik də tərəvəz növünə asılı olaraq dəyişdir. Məsələn, bostan bilgəncəm bu yemiş üçün bunun toxumun səpilmə dərinliyi 3-4 cm ola bilər və biraz da aşağı ola bilər. O da sortdan və bitki növünə asılıdır. Və bu səpildikdən sonra deməli, bolluca suvarılır və gündəlik olaraq suvarma rejiminə diqqət yetirilir. Ondan sonra müəyyən müddətdən sonra artıq bunlar əkin sahəsinə, daimi əkin sahəsinə, yəni açıq sahəyə köçürülür. Hal-hazırda ölkədə aprel ayıdır. Aprel ayıda deməli hal-hazırda deməli tərəvəz bitkilərinin açıq sahəyə əkini üçün deməli iştirlərinin hazırlanması dövrüdür. Ona görə fermerlər, istehsalçılar bu iştir əkininin belə də iştirin hazırlanmasına diqqətlə, yəni fikir verməlidir, önəm verməlidir, çünki iştir əsasdır. İştir əgər sağlam olarsa və ondan sağlam bitki yaranacaq və həmin sağlam bitkilərin də bir sağlam toxum, sağlam bir məhsul əldə edəcək. Bu da əgər bir sağlam məhsul, sağlam toxum aldıqsa, əldə etdiksə, bu da fermerin belə də iqtisadi baxımından fermerin uğruna belə də qatqı qatacaq. Və bunu yemişdən savayı, yemiş bitkinin savayı burada gördüyünüz digər bir yol ki var, o burada qarpızdır. Yəni bizim yerli qarpız toxumumuz ki var, o mərcandır. Yox, burada artıq orada filikə yarpaqları var. İlk yarpaqları bir neçə günə əmələ gələcək. Bu da daimi əkin sahəsinə, kökülmək üçün nəzərdə tutulur. Ki verirsiniz, artıq burada gücərmə mərhələsindədir. Qarpızın burada toxumunu da görə bilərsiniz. Bu artıq burada filikə yarpaqlarıdır. Bir neçə günə sonra qeyd etdiyim kimi bunda həqiqə yarpaq əmələ gələcək. Və ondan sonra da daimi əkin yerinə köküləcək. Daimi əkin yeri də təxminən may ayının əvvəli olur. Yəni biz bu toxum səpini biz martın əvvəlindən mart ayının axırından toxum səpini başlamışıq, səpilib. Yəni burada mayın əvvəli inşallah açıq sahəyə əkiləcək. Bu da belə. Yəni burada bir neçə sort var. Mən sizə burada nihal yemişdən qeyd etdim və bu zaman suvarma necə aparılır? Əsas suvarma gördüyünüz kimi bu bum adlanan aparat vasitəsilə, suvarma aparatı vasitəsilə, avadanma vasitəsi aparılır. Beləcə, yəni sadə olaraq toxumlar, yəni şüllər burada yaxşıca isladılır. Yəni suvarma rejiminə diqqət edilərək yəni, olunmaqla suvarılır və bununla da onların ehtiyat rejimi təmin olunur. Ondan sonra biz suvarıdan sonra gündəlik olaraq müşahidə aparılır, onların boyudur falan. Ya hər hansı bir xəstəlikdir və digər bir zərər verici bununla bağlı monitoring aparılır. Olarsa buna qarşı müddəcə tədbirləri görülür. Yoxdursa, daha çox sağlamdırsa işlər tamam etdirilir. Görürsün ki, bu bumdur. Görürsün ki, burada su emalca, narın formada, arıcı formada belə suvarır. Heç bir bitkiyə zərər yetirmədən işini görəcəksin normal. Yəni, fermerlərdən, yəni daha toxumların əsli, yəni bir daha mən deyirəm, toxumlar sağlam bitkidən keçilməlidir, sağlam yerdən alınmalıdır. Məsələn, sağlam toxum istifadə edən məsələ kimi tərəvəçi, ölmü tərəvəçi daha etibarlıdır. Toxumları ala bilərsiniz, sifariş edə bilərsiniz. Tərəvəz, bostan və tərəvəz.
Torpaq necə hazırlanmalıdır? Deməli, torpaq beləcə hazırlanır. Deməli, öncə torpaq payız kimi edilir, payız aylarında belə deyək, payız kimi edilir. Ondan sonra yaz aylarında, yəni əkindən qabaq kultivasiya aparılır, torpaq yumşaldılır. Ondan sonra sürümlər açılır, bölgələr hazırlanır. Ondan sonra bizim burada yetiştirilmiş bu şüllər, yəni bir neçə yaşaq əmələ gəldikdən sonra daimi əkin yerinə köçürülür. Və köçürdükdən sonra artıq orada növbəti mərhələ başlayır. Təbii ki, orada ilkin olaraq suvarma aparılır. Ondan sonra həmin o sahə əlavə yenilənə yem kimi əlavə yemləmə aparılır, orada gübrələr verilir. Yəni bitkinin o qida rejimi və suvarma rejimi açıq sahədə təmin olunur və lazım gəlirsə onun dib doldurması, yumşaq belə deyək, dib doldurma prosesi və digər əməliyyatlar aparılır. Bununla da biz burada bitkinin onun qida rejimi, suvarma rejiminə əməl edirik. Əgər orada müəyyən digər əməliyyatlar, məsələn, yaşıl əməliyyat aparmaq lazımsa, bir vurmadır, o vurmadır, bunu da biz bu əməliyyatları vaxtı-vaxtında yerinə getiririk. Amma ən əsas olaraq onun suvarma rejiminə ciddi nəzər, diqqət etməliyik. Gördüyünüz kimi burada qum üzü artıq işləyir, şükürləri suvarır və gördüyünüz bu yollardır. Yollar da öncədən bunlar dezinfeksiya olunur, yəni çatımı əvvəl öncədən dezinfeksiya olunur. Yolada siz burada kişilərin əkildiyi, burada siz qarışığı görə bilirsiniz. Bu da portdur. Yəni portda siz müəyyən qatqılıqı qata bilərsiniz ki, hansı onlar perlikdir, yaxud da digər müəyyən bir qatqılar orada qata bilərsiniz. Perlikdən və digər vaxtlardan siz istifadə edə bilərsiniz, əziz fermerlər. Yəni çalışın, toxumumuz sağlam olsun və toxumumuzu əkərək ondan da sağlam bitki alın və sizin işinizdə uğurlar diləyirəm. Əkdiyiniz, biçdiyiniz sahə bərəkətli uğurlu olsun. Çox sağ olun, var olun.